Salam, yeni bir rubrikaya başlayırıq və mən bu rubrikada dinin kökənindən danışacağım. Bu rubrikanın mövzusu mənim dilin kökəni ilə bağlı yazdığım bu kitabdır. Dilin kökəni. Mən bu rubrika daxilində ilk səslər, ilk sözlər, ilk dil, ulu dil kimi mövzulardan geniş danışacağım. Hatırladım ki, mən 2017-ci ildə Dil və Din İnancıların Kökəninə Doğru adlı bir kitab nəşr etdirdim. Dil və Din İnancıların Kökəninə Doğru. Mən burada 9 baza samit səsin ilk dildə, ön türk dilində olduğunu və bu 9 baza samit səslər üzrə geniş təhlil apardım. Və növbəti 3 ildə mən bu kitabı İlk olarak 100 sayfə, daha sonra 140 sayfə, daha sonra 180 sayfə və daha sonra 245-250 sayfə olarak nəşr etdirdim. Yəni, dolayısıyla mən 2020-ci ilə qədər Dil və Din İnancıların Kökəninə Doğru adlı kitabı sayfələrini artıraraq yenidən nəşr etdirdim. Bu haqda əvvəlki bölümlərdə danışmışam və 250-dən çox bölüm çəkərək ön türk dilinin 9 baza samit səslər üzrə təhlilini verdim və ön türk dili ilə ərəb dilinin, ingilis dilinin, rus dilinin, fars dilinin bənzərliklərini göstərdim. Və daha sonra 2023-cü ilin əvvəlində mən Nəsimi adına Dilçilik İnstitutunda simpozium verdim və burada həmin kitab və həmin kitabın daxilində olan, mənə aid olan nəzəriyyə haqqında danışdım və o videonu da şərhsiz olaraq yenə YouTube kanalında paylaşdım. Və yalnız bundan sonra artıq 4 baza saat səs haqqında da danışacağım vaxtın gəldiyini yəqinləşdirdim. Və imkan tapdığım ilk andaca ilk dili 4 baza sait səs və 9 baza samit səs üzrə tam təhlilini yenidən apardım. Və nəticədə ərsə 600 səhifədən çox olan Dilin Kökəni adlı kitab çıxdı. Xatırladım ki, bu kitabın bir neçə versiyası hazırlandı. Və bu haqda danışmamışdan əvvəl bunu demək istəyirəm ki, mən ön türk dilini araşdırılmaqla bərabər həm də yazıçıyam. Bilmirəm, bunları demək nə qədər doğrudur, doğru deyil. Əslində, bu mövzuda danışmağı da sevmirəm. Lakin mən gənc yaşlarımda, 20 yaşlarında Amerikaya getmək istəyirdim. Lakin içimdəki olan millət sevgisi keçmişimizi yazmağa sövq etdi. Və mənim ağlımda olanları yazıb daha sonra Amerikaya gedəcəyimi özümə söz verdim. Və nəticədə düşünürdüm ki, bir kitab yazacağım və bitəcək. Lakin nəticədə ortaya 21 hissəli tarixi sənətli romanlar toplusu çıxdı. Hansı ki, mən onun da ilk 3 hissəsini çap etdirmişəm. Və yazdıqca məlum oldu ki, bizim tariximizin alt qatları var, o tarixin daha alt qatları var, düşmənlərimizin sayı hesabı yoxdur. Və düşmən tək kənardakılar deyil, elə özümüzünkülər də özümüzə düşməndir. Və içimizdəkilər də elə bugün özümüzə düşməndir. Və nəticədə 21 hissəli tarixi sənətli romanlar toplusunu yazdım. Yarımçıq olan romanlarımı saymıram. Və bildiyimiz kimi, bizim dilimizi Ural-Altay dillərinin alt qrupunda olan bir dil kimi göstərirlər. Lakin baxdıqda görünür ki, digər dillər söz bənzərliyinə görə bir qrupa salınıbsa, Ural-Altay dilləri yalnız morfoloji quruluşuna görə, yəni şəkilçili dillər olduğu səbəbi ilə bir qrupa salınıb. Və bu səbəbdən də yenidən türk dilinin kökənini araşdırmaq məcburiyyətində qaldım. Yüzlərlə kitab oxudum və oxuduğum hər kitabda məsələ daha da qəlizləşdi, daha da qaranlıq oldu. Və beləcə, artıq göstərdiyim kimi Dil və Dini İnancıların Kökəninə Doğru kitabı ərsə gəldi. Və mən burada göstərdim ki, ilk dil və ön türk dil iki səsli köklərdən formalaşıb.
Said Samit köklərə, Türkiyə türkçəsi ilə ünlü ünsüz kökünə mən birinci kök, Saiti Samit'in sağına keçən kökünə ikinci kök deyirəm. Türkiyə türkçəsi ilə ünlüsü ünsüzün sağına keçən kökünə mən ikinci kök deyirəm. Və burada 6 qanuna uyğunluğu müəyyənləşdirib və təhlillərimi apardım. Mən xarakterci kimsənin qapısını döyən biri deyiləm. Lakin bu kitabdan sonra bir çox ziyalımızın qapısına getdim. Türkiyədə, Azərbaycanda. 2 ildən çox Türkiyəyə gedib gəldim. Boş konferanslar söz verdilər. Jurnallarında, dərgilərində məqalələr söz verdilər. Allahdan araya bir pandemiya düşdü və söhbət bununla da bitdi. Bütün bunları niyə danışıram? İnanın ki, kimdənsə nə gilə edirəm, nə güzar edirəm. Məsəl onda deyil. Amma artıq dediyim kimi, mən həm də yazıcıyam. Və mən Türk tarixini, hər səhifəsini çalışmışam yazım. Və hər tarixinin hər vərəqində, hər səhifəsində axan qanımıza göz yaşı olmağa çalışmışam. Dərdimizi, faciələrimizi göstərməyə çalışmışam. Hun imperiyasında Mətə soyundan Çiçi Xaqanla Yuanxi Xaqanın biri-birini məhv etməsindən sonra Hun imperiyasının dağıldığı dövrü görmüşəm, yazmışam və düşünmüşəm ki, kaş onlar düşmən olmayaydı. Görən onlar birlik olsa bizim tariximiz necə olardı? Və eyni ilə Əmir Teymur ilə Sultan İldirim Bəyazidin biri-birinin qanını axtmasını görmüşəm. Təbii ki, bunu hər birimiz bilirik. Və düşünmüşəm ki, görən bunlar birlik olsa necə olardı? Və eyni ilə Şah İsmail Xətai ilə Sultan Səlimin biri-birinin qanını axıtdığını görmüşəm. Bunu romanlarımda yazmışam. Təbii ki, bu tarix hər birimiz bilirik. Amma o yazıçılığın idealist tərəfi ilə düşünmüşəm ki, görən biz birlik olsaq nə olardı? Və düşünmüşəm ki, axı biz niyə birlik olmamışıq? Niyə bir-birimizin qapısını döyməmişik? Bir-birimizə qucaq açmamışıq? Niyə bizim yollarımız haçalanıb? Təsəvvür edirsiniz? 16-cı, 18-ci əsr dönəmində Anadolu Balkanlarda üzü Misrə qədər böyük bir Osmanlı imperiyası var. Onun şərqində böyük Səfəvi Qızılbaşlar imperiyası var və onun da şərqində Babur Türk imperiyası var. Düzdür, bəzən onu Mongol imperiyası kimi tarixə qeyd eləməyə çalışırlar. Və eyni ilə şimalda, yəni bu üç dövlətin üst hissəsində də böyük Türkistan var. Özbəyi ilə, türkməni ilə, uyğuru ilə. Bunlar 15-ci əsrdən 18-ci əsrə qədər 3 əsrdə birlik ola bilməyib. Ondan sonraki dönəmdə istəsələr də birlik ola bilməzdilər. Düşmənlər böyümüşdü, siyasi, iqtisadi, hərbi olaraq onlardan güclü idi. Lakin bu 15-18-ci əsr intervalında 3 əsrdə birlik ola bilərdilər. Amma olmadılar. Və düşünmüşəm ki, axı niyə? Və elə bu səbəbdən də özümə söz vermişəm ki, millətim üçün, ulusum üçün və insanlıq üçün layiqli bir kitab ortaya qoyası olsam, mütləq bunu lazımı qapılara gedib döyüb göstərəcəm ki, atalarımızın elədiyi səhifi ən azından mən eləmiş olmuyum. Və bunun üstünə görüm ki, ən azından bunlardan biri digərinin qapısına getmiş olsa ortada nə baş verə bilərdi? Birlik ola bilmə imkanımız vardı mı? Və düşünə bilərsiniz ki, axı bütün bunları niyə danışıram? Niyəsini deyəcəm? Mən dilin kökəni ilə bağlı kitabı yazdım və bitirdikdən sonra ilk siqnal versiyasını Azərbaycanda lazımı quruma fardım verdim.
Ve həmin kitabda da bəzi dilçilərimizdən sitatlar var idi. Təbii ki, mənim yazdığım nəzəriyyə bunların heç bir adiyyatı yox idi. Sadəcə olaraq mən 4 sayt baza səs, 9 baza samit səs üzrə, yəni dolayısıyla 36 birinci kök, 36 ikinci kök üzrə təhlilini aparmışdım. Və burada Rus, İngiliz, Ərəb, Fars, Türk dilləri üzrə sözlərin eyni kök olduğunu göstərirdim. Təhlilini aparırdım. Və nəticədə bizim dilçilərin və ya dünya dilçiliyinin bu sözlər haqqında bu günə qədər gəldiyi qənaəti göstərib və bunun üzərinə deyirdim ki, bəli, bu dilçilər bura qədər haqlıdır və ya bundan sonrası üzrə haqsızdır və ya bu sözlərin təhlilini bilmir, əslində budur. Və bu kitabın ilk siqnalısını həmin quruma verdikdən sonra dedim ki, mümkünsə bu kitaba baxın və bunun üstünə istəyirsiniz sizin istinadlarınızla bu kitabı çap etdirin, istəmirsinizsə sizin istinadlarınızı çıxardıb bu kitabı çap etdirin. Yəni, orta əsrlərdə iki türk sultanı, iki türk xaqanı bir-birinə birləşə bilməmişdi, bir-birinə qucaq asa bilməmişdi. Və mən düşünürdüm ki, mən bu kitabı ən azından aparıb o quruma verməliyəm. Təbii ki, o qurum məni axtarıb tapası deyil. Və heç bir təmannam olmayıb. Əmin olun ki, mən bu günə kimi kiminsə qapısına gedib, hər hansısa bir təmanına istəməmişəm. Kitabı aparmışam ki, baxın, xəbəriniz olsun, belə bir kitab var. Yeni bir nəzəriyyə var. Və yenə deyirəm, bu kitabı istəyirsiniz mən, sizdən falan sözlər haqqında gəldiyiniz qənaətlər, dilçiliyin gəldiyi qənaətlər və onun üzərinə mənim gəldiyim qənaətlər ki, mən bütün sözlər üzrə təhlil aparmışam. Amma fərz edək ki, biri araba sözü haqqında nəsə deyib və 10 dənə, 20 dənə alimin gəldiyi qənaəti göstərib. Əmin olun ki, o araba haqqında onların dediyi sadəcə olaraq nədir? Hə, türk dillərində bir araba sözü var. Bu söz türk dilinə gəlibmi, gəlməyibmi, kənardan mı gəlib, manqol dilindən mi gəlib, rus dilindən mi gəlib, fars dilindən mi gəlib? Bitdi. Bu etimoloji təhlil deyil, bu dildə olan sözdür. Amma mən göstərirəm ki, araba sözü ip kökündən formalaşıb, onun tərs kombinasiyası var, buradan hansı sözlər formalaşıb və bu formalaşan sözlərdən də biri araba sözüdür. O araba sözü ki, ingilis dilində araf kimi qarşımıza çıxır, tərs kombinasiyası kimi bizim qarşımızda aparmaq sözü var, varmaq sözü var, çatmaq mənasında olan. Yəni, qazaq dialektində varıb falan yerə gedirəm deyəndə bəziləri qəşş eləyərək gülür. Axı, bu dialektdir. Amma türkə türkcəsində falan yerə vardım dialekt deyil. Türklər bunu deyəndə qəşş eləyərək gülmür. İndi görəm biz qəşş eləyərək nəyə gülürük? Yəni, özət olaraq, mən kitabı apardım, verdim və dedim ki, mən ölkə kənarına gedirəm. Bir zəhmət kitaba baxın, mən gələnə qədər mənə xəbər edin. Bir əvvəl mənə dedilər ki, sən plagiyyat etmirsən, mənim kitabımı başdan ayağa köçürmüsən, mən də deyirəm istinadlarını vermişəm, əzizim. Və mənim yazdığım nəzəriyyənin sizin yazdığınıza dedim, heç bir adiyyatı yoxdur. Mənim sizin yazdıqlarınızı kitabın üstünə gələndə 8-10 səhifə eləyir. Mən ondan sonra dedi, yox, mən düz baxmamışam, kitabı axıra qədər baxmamışam, hə, gəl danışarıq. Və sonra məlum oldu ki, mənim telefonum götürülür. Digər vasitələrlə bildirdim ki, mən Bakıdayam, görüşmək istəyirəm. Ortada bir 3 həftə, 4 həftə, 5 həftə keçdi bu cür. Müdiriyyətə deyildi ki, filan kəs gəlibdir, gəlmək istəyir. Müdiriyyət də dedi ki, mən ondan əlaqə saxlayamıram. Və sonra düşündüm ki, görəm mən onun adını olan istinadları silibmi kitabı çap etdirim, yoxsa eyni ilə mi çap etdirim? Və özümün haqsız olmadığımı bildiyim üçün həmin istinadları silmədən kitabı çap etdirməyə qərara gəldim. Çünki silərək çap etdirsəm, ondan həqiqətən nə isə uğurladığımı qəbul eləmiş olacağımı düşündüm. Və dolayısıyla nəşriyyata dedim ki, bir zəhmət kitabları çap etdirin.
Bu proses 2 ay çəkdi. 2 aydan sonra nəşriyyatdan mənə zəng gəldi ki, və deməzsən mi, bizə zəng gəlib və sənlə görüşmək istəyir. Kim görüşmək istəyir? Kitabda istinad verdiyin şəxslərdən biri. Həmin adama zəng vurub deyirəm ki, bəli, eşidirəm, nə məsələdir? Mənə deyirsən, yekə oğlansan, haradasan, niyə gəlmirsən, getmirsən? Deyirəm, mən axı sizə zəng vururam. Siz əlaqə saxlamırsınız, ortaya çıxmırsınız, WhatsApp-da yazmışam, zəng vurmuşam. Həmin onların heç birini görməmişəm. Deyirəm, yaxşı görməmişsən, mən sizin müdiriyyətə demişəm, ortaq dostlara demişəm. Siz də ortaya çıxmamışsınız, mən də fikirləşmişəm, məni görmək istəmirsiniz. Görmək istəmirsiniz, üzülüyümə salıb, mən nə eləməliyəm? Yerimi bilmirsən, gələrdim. Özət olaraq. Təzdən getmişəm, deyirəm ki, bəli. Daha doğrusu mənə zəng eləyəndə dedi ki, həmin kitabın yenidən bir nüsxasını gətir. Nüsxanı aparmışam. Çünki əvvəlki kitabda ilk siqnalını idi. O istinadların bəzilərində sürüşmə yerləri var idi. Ulduz tutaq səhifədə növbəti səhifəyə düşdüyündən dipnot altda düşmürdü, növbəti səhifəyə düşürdü. Onlar düzəlmişdi. Mən də apardım, verdim və dedim ki, bu kitab artıq çap olunubdur. 100-dən çox kitab çap olunub. 624 səhifədir bu. Həmən baxım kitaba sizə deyəcəm. Təzdən 2 həftə mən yubadıldı. 3-cü həftə təzdən zəng vurmuşam. Görüşək. Görüşmüşam. Kitabda verilən istinadların yarısını silib, yarısı deyir, qoy qalsın. Deyirəm, bu kitab çap olunubdur. Başa düşürsünüz. Sizin burada sizə verildiyim istinadlarda nəsə etirazınız var? Hansısa bir qərəzdə hal yazmışam, sizin hansısa fikrinizi uğurlamışam, mən nəzəriyyəmi sizin fikirlərinizin üzərinə qurmuşam. Yox, istinad vermişəm ki, məsəl üçün, araba sözü mənim gəldiyim nəticələr budur, sən digər alimləri oxumusan, həmin alimlər və sən araba haqqında dediyin fikirdə budur. Yox, və bilirsən mi, mən növbəti müdafiəm üçün hələ tam mənim növbəti müdafiəm bitməyib və mən istəmirəm ki, bu sizin adınızda alınsın. Deyirəm, bunu axı mən sizə 2 ay əvvəldən dedim, istəmirsiniz, adınızı çıxardım. Mən sizin bütün adınızı çıxardacağım, sizə 2 ayda siz deyirəm, niyə gözləyirəm? Deyirdin ki, mənim adımı çıxardı və salam. Axı mən mədəni bir insan kimi, etik qaydalarla kitabı gətirib sizə vermişəm, siqnalını vermişəm, deyirəm ki, baxın, istəyirsiniz qalsın adınız, istəyirsiniz çıxardım. Sən 2 ayda üstə gəl təzdən 3 həftə, məni niyə gözlədirsən ki? Adımı çıxart demək çətin deyil, deyirsən, mənim adımı çıxart və salam bitdi. Və nəticədə geri gəldim, təzdən çap olunmuş o kitabların üstünə yenidən onun adına olan bütün istinadları çıxardaraq kitabı yenidən çap etdirdim. Dolayısıyla, demək, nəzi yüzlü 624 səhifəlik dilin kökəni bəzi müəlliflərin adlarından sözlər haqqında gəldiyi fikirləri göstərilən kitab və yenidən məcbur olub qalın üzdü həmin şəxsin kitablarından verdiyim qaynaqları çıxardaraq yenidən 616 səhifəlik dilin kökənini çap etdi. Məsələ nədir? Mən cəmat bir kitabı yazır. Sonra qapı-qapı gedib döyür ki, mənə pul tapın, mən bu kitabı çap etdirim. Mənim kimsə qapısını döyəcək nə üz var, nə həvəs var, nə bunu bacarası biriyəm. Və bu yazdığım dilin kökəni də mənim atamın dili deyil. Bizim hamımızın atalarının dilidir. Və min əziyyət çəkib, qazandığım pulla kitab çap elədirəm. Həmin qurum yeri gələndə bu kitabı maliyyələşdirib çap elətməlidir. Əvəzinə nə olur? Mən bir kitabı 2 dəfə çap elətmiş oluram. 2 dəfə. Və bu cür 624 səhifəlik birinci baskı olan kitab var. Bilmirəm, Novruz bayramında yandırmaq lazımdır. Nə eləmək lazımdır, bilmirəm. Bir onu bilirəm ki, artıq bu kitabların heç bir mənası yoxdur. Və mən yazdığım romanlarda
Həmin o birləşməyən sultanlar ki var, onları çox qınamışam. Özlüyümdə asmışam, kəsmişəm. Və mən çalışmışam ki, həmin sultanlar kimi olmayaq. Və bu yüzdən də çalışmışam ki, bir-birimizə qucaq açaq. Mən bunu eləməmiş olsam, bu kitabı çap elətdirmiş olacaqdım. 3 ay əsəb çəkməmiş olacaqdım. Və mən nəticədə məlum olur ki, bir nəzi yüzlü kitab və da növbəti dəfə məcbur fərqlənsin deyəndə qalın yüzlü kitab çap elədirəm. 3 ay əsəb, əziyyət. Təsəvvür edin, həmin kitabların arasında statlar gətirdiyim adamdan materiallar. Onları çıxartdıqdan sonra isə bu kitabın içi başdan ayağa qrafikdir. Görürsünüz? Qrafik, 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 qrafik. Bunlar hamısı sürüşmə baş verir. Bu kitabı yenidən düzəltmək. Və biz buna görə bir olanmamışıq. Birlik olanmamışıq. Bilmirəm, bir alimə bundan artıq nə lazımdır ki? Kitablarını oxumuşam, statlar vermişəm onun kitablarından. Və yenə deyirəm, onun kitabındakı materialı çıxartdıqda, iki kitab. 8 səhifə fərq. 8 səhifə. Başdan ayağa bir nəzəriyyə yazmışam. Bu nəzəriyyə haqqında bir fikir deyənmir. Demir. Neyləmsən? Bəli, yüzlərlə kitabla istinad gətirmisən, alimə istinad gətirmisən, yüzlərlə alimə istinad gətirmisən. Sözləri yığmısan bir yerə. Bəli, layiqli işdir. Və mən yeni bir nəzəriyyə yazmışam. Bu ikisi bir yerdə olanda daha layiqli, daha möhtəbər olar. Yox, biz ömür boyu birləşməyi bacarmamışıq, bugün də bacarmırıq. Ziyalımız bacarmır. Hərbitisindən, sərkərdəsindən, hökumdarından bunu niyə gözləyək? Biz ziyalı olaraq birləşməyə bacarmırıq. Və özət olaraq, mən dilin kökəni adı ilə bağlı bir kitab yazmışam. Burada ilk dil, ulu dil necə formalaşıb, hansı olu, bundan dünya dil ailələri necə formalaşıb, tam təhlilini vermişəm, ilk səslərin tam təhlilini vermişəm. Və beləliklə, mən növbəti bölümdə dünya dilçiliyinin ilk dil haqqında gəldiyi fikirlər haqqında bir neçə bölüm çəkəcəm və ondan sonra ilk dilin mənim nəzəriyyəmə görə necə formalaşmasının 4 sait səs, baza sait səs və 9 baza samit səs üzrə təhlillərini göstərəcəm. Mən Rəşad Tahiroğlu. Görüşmək ümidi ilə.